sevdiğin şey çok sevirsense onu ve ondan böyle zövq alırsan o seni 100% ilhamlandırır yani. Mən dinləyicilərin qulağına çox hörmət edirəm. Biz istəsək bu tələbatı dəyişə bilərik. İndustriyada olan artistlərdən asılı dəyişir. Hər şey olar asılı, əlbəttə. Söz yazmaqdır, musiqinin üzərində işləməkdir filan. Gördü ki, bunları bacarım və məni çəkdi ora, belə desək. Trendlər çox bərbat vəziyyətdədir. Sənət peşə seçimində belə onlarda qadağalar filan var. Mənim xalqım məncə çox zövqlüdür. Hə, çox çeşitlidirlər, ona görə ayıra bilmirəm çox. Bəstəkar işimi götürürəm, amma hər bəstəkar işini də götürə bilmirəm. İşləyirəm və düşünürəm ki, nəticəsini də alacağım. Fikirləşirəm ki, biz özümüzü ifadə edirik, yəni özümüzü burada. İndi dalga bizim əlimizdə. Əlbəttə. Gecəniz xeyir millət, sizinlə mən Fidan və siz yenə yeraltıya baxırsınız. Yeraltı daima gənc istedadlara dəstək verməyə özünə borc bilir. Yanımda hazırda iki xanım ifaçı var. Onlar gənc olmaqlarına baxmayaraq, kifayət qədər səs salmağı və öz dinləyicilərini tapmağı bacarıblar. Onlardan biri Bahar, digəri isə Delayndır. Xoş gördük qızlar, xoş gördük sizi yeraltıda. Maksimum dərəcədə rahat olun, özünüzü evdəki kimi hiss edin. İnsanlar sizi yaradıcılığınızı YouTube-dan izləyib. İndi isə maksimum dərəcədə sizin iş dünyanızı açmağa çalışacağım 43 dəqiqə ərzində. Hansınızdan başlayaq? Rəniz necəsidir? Onda sənlə başlayaq. Başlayın. Delayn, 50 min baxışıyım sənə deyək kimi. İlk trekindi. Bəli. Hər şeyi buraxaq. Bu qədər cəsarət hardandır? İlk trekdən. Belə musiqi industriyasına böyle bir giriş elədim. Cəsarət deyəndə mən mahnının mövzusuna uyğun bir klip ağlımda var idi. Yəni belə bir şey ilə istəyirdim. Onu da çəkdi. Fikirləşmədim yəni mən burada cəsarətli adım atım və yaxud da kimisə wow şok eləyim. Belə bir şey fikirləşmirdim. Sadəcə ağlımda belə bir şey var idi və bunu elədim. Belə hamıya da cəsarətli gəldisə deməli cəsarətli adım. Hazır ki məqam üçün təbii ki çox cəsarətli klipdir və necə bir reaksiyalar aldın? Əslində çox yaxşı reaksiyalar aldım. Belə deyim, mən fikirləşirdim ki bəlkə də bu qədər yaxşı düşünmürdüm əslində. Amma çox yaxşı reaksiyalar aldım və dinləyicilər var hal-hazırda ki, gözləyirlər yeni işi. İkinci. Hə. Sən musiqi aləminə ümumiyyətlə necə gəldin? Bunun bir tarixçəsi əlbəttə ki var. Tarixçəsi əlbəttə var. Mən uşaqlıqdan musiqiyə həvəsim olub. Mən rəssamım əslində. Rəssam. Yəni, öz ixtisasım rəssamlıq, interyer dizaynerdir. Sadəcə, sonram ikinci təhsil hal-hazırda alıram. 4-cü kurs tələbəsiyəm, beynəlxalq əlaqələr oxuyuram. Düzdür, musiqilə heç bir əlaqəsi olmasadır. Mən musiqilə həmişə fərdi olaraq hazırlaşmışam, vokal dərsləri almışam. Yəni, üzərimdə işləməyə çalışmışam bacardığım qədər. Və belə bir şey planlayırdım əslində, haçansa bir başlanğıc eləməyi. Belə oldu ki, bu günlərə təsadüf elədi. Gələcəyinə hansısa bir təhsil almaq fikrim var bu üzrə? Əslində, belə deyim, vokal əgər təhsili alınırsa, yəni açığı konservatoriya oxumaq fikrim yoxdur. Yəni ki, hə, yoxdur. Necə? Yəni sən düşünürsən ki, əhəmiyyətsizdir. Əhəmiyyətsizdir deyəndə, təbii ki, əhəmiyyətlidir. Sadəcə, artıq mən başlanğıc eləmişəm, yəni heç bir konservatoriya oxumadan bir başlanğıc eləmişəm. Əgər bu müsbət bir reaksiya toplayıbsa, düşünürəm ki, bəlkə haçansa ciddi düşünüb üzərində, olsa ciddi işləyirəm. Sadəcə, istəsəm təhsil kimi görsəm, davam eləyərəm, amma hal-hazırda universitet oxuyuram, yəni ki, ona görə də belə bir fikrim yoxdur. Bahar, gəl səndən biraz danışaq. Bilirəm ki, Seismik Unit-in tərkibindəsən, komanda işləyir üzərində. Gəl sənin musiqiyə gəlişindən başlayaq. Necə oldu? Mənim musiqiyə gəlişim əslində tədricən olan bir proses oldu. Yəni, mən özüm də bilmədim oraya necə gəldim, çıxdım. Yəni, fəaliyyətim ancaq coverlar eləmək, yəni sadəcə musiqiyə kənardan siz necə reaksiya verirsiniz, necə onu görürsünüz, məndə də elə idi. Sadəcə elə oldu ki, Seismik'in icraçı prodüseri hal-hazır ki, Ramiz, mənim orada olmağımın
ehtiyacını gördü ki, yəni hə mən də artıq bir artist kimi fəaliyyət göstərə bilərəm. Yəni söz yazmaqdır, musiqinin üzərində işləməkdir falan. Gördü ki, bunları bacarıram və məni çəkdi ora, belə desək. Sözlərini özün yazırsan? Bəli, yəni demək olar ki, hamısını özün yazmışam. Yəni bir iki trek çıxmışam. Bu sənin təhsilin üzrədir? Mənim təhsilim menecment. Amma girişiniz həqiqətən çox möhtəşəmdir və düşünürəm ki, bunun ardı var. Hətta iki albomun da çıxıb. Bəli, təzəlicə çıxdı. 5 trekdən ibarət olan bir albomdur. Hansı ki, ilk oyun klipi ilə biz onu, o single səcəsi daşıyırdı. Birinci onu çıxartdıq kliplə. Sonra alboma yenidən əlavə elədik. Son olaraq da rəngi klipini çıxartdıq. Bəli. Sən də var mısın? Sevdiyim rənglərin istərim tonu. Qırmızı nə heyecandı, sarı gülüşün hissedirim. Stellay hansı labelda fəaliyyət göstərir, yoxsa təkdir? Hal-hazırda labelda fəaliyyət göstərmirəm, amma yəqin ki, elə bir təklif olsa ki, mənim diqqətimi cəlb eləsə və yaxud da köbut səslənsə də, yəni mənə sərf eləsə, işləyərdim yəni, labelda. Sadəcə, bizdə hal-hazırda fəaliyyət göstərən elə bir label tanımıram. Var, amma ki, başqa cür işləyirlər. Yəni, biraz şərtləri qanə eləmir. Mən elə düşünürəm. Bəs kimlərdən, hansı studiyalarla hazırda işləyirsiniz? Hal-hazırda işlədiyim komanda Sirdir. Amma əvvəl Flamingo Records-la işlədim və həmçinin də Abbas İsmail bəstəkarla işlədim. Bu mahnını çıxartdıq. Gələn layihələrdə artıq hal-hazırda işlədiyim komanda var və işləyirəm onlarla. İndi ikinci mahnı hazırlanır, yəni ki, aranjman olunur. Həmişə maraqlı olur ki, bu musiqiləri bəstələyən insanların öz qulaqlığında hansı proseslər baş verir, nələr dinləyirlər? Nələr, hansı janr, yoxsa artist olaraq dinləyirəm? Janr, artist fərq eləmir. R&B, hip-hop dinləyirəm. Belə artistlərdən də ən çox xaricilər dinləyirəm. Azərbaycanlılardan elə də çox dinlədiyim artist yoxdur. Yoxdur? Yox, yoxdur. Yəni, yalan danışmaq istəmirəm. Belə deyim, ən çox sevdiyim The Weeknd. Travis Scott. Nathan's here with all the ice on in the booth. At the gate outside, when they pull up, they get me loose. Yeah, jump out, boys. That's Nike boys hopping our coast. This shit way too big. When we pull up, get me the loot. Tyga. Drake. I tried to show. Yeah. Yeah. Yeah, yeah, yeah. Gone on you with the pick and roll. Young and flame here in sicko mode. Bunlar bu kimi artistləri dinləyirəm. Yəni tərzimə də uyğun hesab eləyirəm. Sən rəpə yaxın rap deməyək, çünki tam olaraq rapdə özümü görmürəm. Hip hop. Bəli, hə. Bahar nə dinləyir bə? Mən də biraz qarşıda açığı. Mən ümumiyyətlə, məni bir ara şey kimi fikirləşirdilər. Bəzi dostlarım dedi ki, sən R&B-yə ancaq məsələn köhnə R&B-lərdən ilhamlanmışsan filan belə fikirləşirdilər. Amma əslində elə deyil, mən köhnə Azərbaycan musiqilərini çox sevirəm. Məsələn, Azərbaycan estradasında yer eləmiş insanları çox dinləmişəm. Ondan da əlavə, hal-hazırda çalışıram ki, məsələn, istənilən janrlardan fərqi yox deyən janr fərqi qoymuram. Sadəcə mənə maraqlı gələn artistləri, maraqlı gələn sənətçiləri qabağıma çıxdıqca, məsələn, hansısa saytlardan, hansılar ki, orada musiqi haqqında xəbərləri ala bildirir və yaxud da ki, şərhlər, musiqi şərhçiləri var, onlar albomlara şərhlər verirlər. Onlardan çalışıram ki, məsələn, maraqlı nəsə görəndə, yəni əlavə edeyim. Yəni, bu da eyni ilə, yəni R&B, hip-hop, fərqinəmir, caz. Milli musiqidən də dinlədiklərim var, estradadan dinlədiklərim var, yəni fərq qoymuram. Bəs artist olaraq kimləri dinləyirsən?
çoxdur, həddindən artıq çoxdur. Çoxdur, amma favoritlər var da yəqin ki. Favoritlərim vardır, hə. Məsələn, günümüzün R&B-sində kimi deyə bilərəm? Georgia Smith-i deyə bilərəm. Hip-hop'dan da deyə bilərəm, məsələn, Little Sims'i çox sevirəm, yəni çox ilham verən bir qadındır mənə görə. If you ever heard what I heard in the night, what a fright. Must have been a parasite in my past life. I don't want to ever come down from a high. My soul was sending to the sky. I guess it's you and I. Gone, but I'm feeling too alive. Başqa. Biraz düşünmem lazım olan bir şeydi ki. Ya, yani. Rahat ol, rahat. Çünkü dönem değişir de. Yani mesela bir ay bu insana bəzən çox belə vuruluram. Sonra bir aydan sonra başqa bir sənətçiyə keçid eləyirəm. Deyirəm, abi, yox, bu qəşəkdir. Budur, budur. Və ona görə dönəm-dönəm gedir, gəlir adlar ona görə. Həyatım, ömrüm boyu bir adla ada həsr eləyə bilmirəm de. Yəni ki, bu ən yaxşısı. O qədər gözəl və çoxdular ki. Bəli, hə, çox çeşidlidirlər. Ona görə ayıra bilmirəm, çox çətin gəlir. Bəs yerli estrada dedin, kimlərdən deyirsən? Yerli estrada deyəndə, məsələn, çox yeni yox, amma bugünə gətirmiş, məsələn, Vaqif Gərayzadə məktəbindən çıxan insanların əsərləri xoşuma gəlir. Məsələn, köhnə Double Trio'dan nələrsə, yəni belə şeylər. Hansı ki, yəni fikirləşirəm ki, mənə də çox, bəlkə də səsimin məşqlərdə falan, onların o qədər mahnılarını oxumağa çalışmışam ki, fikirləşirəm ki, səsimin haradasa yəni inkişafına belə kömək edib onlar. Yəni, səni ilhamlandırırsa bunlar? Hə, yəni ilham, onsa yəni hansı sevdiyin şey çox sevirsənsə onu və ondan belə zövq alırsan, o səni 100% ilhamlandırır yəni. Bəs mahnı yazanda nələrdən ilhamlanırsan ümumi olaraq? Mahnı yazanda başqa artistlərdən, musiqilərdən, nə bilim ola bilər, hansı kitablardan olub? Ola bilər. Hər yerdə müxtəlifdir o. O məncə konkret bir dənə deyil də, yəni dedim ki, bir dənə kitab oxuyursan, hə, söz gəldi və ya bir dənə filmə baxırsan gəldi. O yəni situasiyadan asılı olaraq gələn bir şeydir mənə görə. Emosional baza var sonra. Hə, emosional baza da var. Bir də situasiyadan həqiqətən çox şəxsidir. Məsələn, oturmuşsan, çay içirsən. Hə, çay içdiyin yerdə fikirləşirsən ki, hə, yəni şirin çayla bağlı nəsə maraqlı bir situasiya yaratmaq olar. Yəni mənə görə mahnı sözləri də yəni situasiyadan gələn bir şeydir. Yəni düzdür, ümumi də olur. Məsələn, sevgidən, vətəndən filan, amma onlar daha spesifikləşəndə daha maraqlı olur. Yəni hansısa situasiyanın içərisində daha maraqlı olur. Oyun hansı situasiyada yazılıb? Onu soruşmalıydım, hə? Oyun əslində məncə dinləyəndə də mən elə fikirləşirəm ki, hiss olunur ki, yəni hər kəsin özünə yaza biləcəyi bir mahnı sözləridir. Yəni hər şeyi oyun olaraq görə bilərsən məncə. Hə, yəni mübarizə apardığın istənilən bir sferada onu oyun kimi görə bilərsən. Və ona uyğun spesifik sözlər yazmışam və təqdim eləmişəm belə. Bəs Stella'yı nədən ilhamlanır? Mən nədən ilhamlanıram? Mən hər şeydən ilhamlanıram. Təbiətdən, heyvanlardan, musiqilərdən, filmlərdən, insanlardan, hadisələrdən, hər şeydən ilhamlanmaq olar. Belə deyim, mənim əgər rəssamlıq tərəfim də var. Yəni mən ən çox surrealizm janrında işləyirdim. Və işlədiyim ərəfələrdə həmişə nədən ilhamlanırdım? Yəni ki, baş vermiş hadisələr, dünyada baş verən ümumiyyətlə qlobal hadisələrdən elə şeylər var ki, onlardan ilhamlanırdım və elə rəsim çəkirdim də. Yəni ki, musiqi də eyni ilə. Sadəcə mən özüm bəstələmirəm. Mən bəstəkarlar işləyir mahnıları. Bəstəkar işini götürürəm, amma hər bəstəkarın işini də götürə bilmirəm. Məsələn, çox demolar hiss eləyə bilmirəm. Hiss eləyə bilmirəm, hə. Elə işlər var ki, çox demolar göndərilir ki, mən baxım. Amma görürəm ki, mahnı məni çəkmədi. Hə, hiss eləmirəm mahnını. Onda mahnıya həvəs də qalmır oxumağa. Bu baxımdan sənə kimdən daha çox rahatdır işləmək? Mənə kimdən daha çox rahatdır işləmək? Mən rahat işləyən insanları sevirəm. Hansı ki, konservativ olmayan insanlarla işləyə bilirəm. Rahat düşünə bilsinlər və işlərinə tamamən ruhunla yanaşan insanlar. Çünki musiqi ruhun qidasıdır və ruh olmayan insanlar musiqi ilə məşğul olanda o
insanlarla işləyə bilmirsən. Yəni sadəcə mainstream eləyən insanlardan işləmək olur. Ki hər kəsin istədiyini sənə verən insanlara millət buna qulaq asır, tələbat bunadır və bunu işləyən bəstəkarlarla işləyə bilmərəm. Onu ürəkdən hiss eləməlidir və onu təqdim eləməyi bacarmalıdır. Yəni ki hal-hazırda belə bir doğrudan da belə bir vəziyyət var ki, deyirlər tələbat bunadır, bu belə işləmək lazımdır. Çox bərbad həqiqətən layihələr çıxır. Amma tələbatı artistlərin və bəstəkarların özü yaradır əslində. Biz özümüz yaradırıq. Yəni biz istəsək bu tələbatı dəyişə bilərik. Yəni ki bir məhsul götürək, o məhsulu biz təqdim eləyirik. O qədər o məhsulları bərbad təqdim ediblər ki, insanlar da istər istəməz onu mənimsəyir. Yəni biz tələbatı özümüz dəyişə bilərik. Özümüz daha yaxşı keyfiyyətli və zövqlü işlər çıxara bilərik ortalığa əslində. İndustriyada olan artistlərdən asılı dəyişir. Hər şey olur aslında, əlbəttə. Yəni kino sahəsi də belədir, musiqi də belədir, efirlər də belədir, hər şey belədir. Yəni ki biz tələbata baxıb insanları beynini korlayacaq məhsullar ortalığa çıxartdıqca insanlar savadsızlaşacaq və zövqsüzləşəcək. Və gör nə qədər amil var burada. Beyin, zövq, hər şey zədəliyidir. Hər şey zədəliyirlər. Mənim xalqım məncə çox zövqlüdür. Mən elə düşünürəm. Və istedadlıdır. Və istedadlıdır. Biz əvvəldən tarix boyu istedadlı olmuşuq. Tarix boyu zövqlü olmuşuq, seçilmişik. Yəni niyə bizim zövqümüzü indiki qazanmaq istəyən, toy tutmaq istəyən, yəni toya getmək istəyən müğənnilər korlasın? Yəni doğrudan da korluyurlar həqiqətən də. Bu da çox acınacaqlıdır indiki vəziyyətdə. Sadəcə bunu işləmək olar. Gənclərin əlindədir. Gənclərin. Hər şey gənclərin əlindədir. İndi dalga bizim əlimizdir. Əlbəttə. Bahar, səncə biz vəziyyəti dəyişə biləcəyik? Mən əmin deyiləm ki, biz o missiyayla ki, nə isə dəyişək, ondan yəni gəlirik. Mən fikirləşəm ki, biz özümüzü ifadə edirik. Yəni özümüzü burada. Amma trenddəki vəziyyəti görürsün. Ha, görürəm. Görürəm. Yaxşı deyil. Heç yaxşı deyil. Burada susuram yəni. Bir şey deyə bilməyəcəm o haqda. Ya o qədər deyiləcək söz var ki, sustu da, yəni adam təsəvvür edirsən. Əlbəttə, trendlər çox bərbat vəziyyətdədir. Axırıncı dəfə bir layihə paylaşıldı, bilmirəm, at çəkə bilərəm. Çəkə bilərsən. Bəşir gəlir. Yəni trendlərdə birə düşdü də. Bəşir gəlməsin. Gəlməsin də, yəni belə şeylər ümumiyyətlə gəlməsin də. Belə şeylər bizim başımıza, musiqimizin başına gəlməsin. Bəs niyə sizcə industriyada qızlar, xanım ifaçılar azdır? Qəşəng sualdır. Gəl səndən başlayaq. Çünki məncə hər kəsə aydındır da ki, yəni adicə başqa peşələrdə belə onlarda təhsillə bağlı belə seçimləri az olan bir qismin təbii ki, belə bir sahədə də azlığını görəcəyik. Yəni ki, atıram qızların başqa bir sənət peşə seçimində belə onlarda qadağalar filan var. O ki qaldı bir public. Özünü ifadə eləyən, hə, bütün bir cəmiyyətə çıxış eləyən şəxsiyyət olaraq təbii ki olacaq, yəni gözlənilən idi. Yəni gözlənləndi. Səndə misal bu baxımdan vəziyyət necədir və valideynlərin dəstəkləyir bu musiqi? Valideynlərim əslində əvvəllərdə çox da necə deyim, dəstək də yoxdu, amma maniyyə də yox idi. Yəni çox belə desək, çox ciddi yanaşmırdılar ki, yəni nəsə ola bilər və yaxud da ki mən nəsə eləyərəm bu barədə. Ona görə biraz neytral idilər, göstərmirdilər öz mövqelərini. Amma mən göstərdim. Mən öz mövqelərini göstərdim və artıq hazır ki vəziyyətdə dinləyirlər səni. Hələ mən hazır ki vəziyyəti belə çox qabartmıram da, hələ yəni ki hələ bu belə mənim istədiyim deyil. Açıq-açıq hər şeyi məsləhətləşmirəm filan. Amma normaldır, yəni daha yaxşıdır əvvəlki. Daha yaxşıdır. Bu biraz mentalitetlə bağlı bir şey ola bilər, yaxud da konservativ ailələr ola bilər, hansı ki bəlkə də istəmir evdəki qızı müğənni olsun və yaxud da necə deyim, aktrisi olsun və s. Yəni bəlkə də onun təsirləridir deyə düşünürəm. Amma yəni elə olmaya da bilər, yəni ki bu mənim sadəcə öz şəxsi fikrimdir. Ola bilsin ki, başqa səbəblər də var. Bəlkə də xanımlar daha çox ailə qurmağa meyillidir və s. Yəni ki, belə ola bilər. O tərəfi də var, yəni. Hə, istəyirlər ki, yəni belə deyim də, mən xanımlar görmüşəm ki, 700 balla universitetə girib, ailə qurub heç bir iş görmürlər və çox pis oluram ki, yəni nəyə görə
belə bir vəziyyət yaranır. Niyə xanımlar cəhd göstərmir ki, öz karyerasını, öz işlərini qursunlar? Yəni musiqi ilə mən çox gözəl səsi olan xanımlar da tanıyıram. Baxıram ki, istedad evdə ölür. Yəni belə durumlar olduqca təbii ki, xanımlar da bu sahədə azalır da yox, yəni sayı az olur da. Gəlmirlər yəni. Halbuki o 700 bal toplayan insan çox səmərəli bir kadr ola bilərdi. Əlbəttə. Mən istəyərdim ki, indi bir ifaya yer verək, Bahar ifa eləsin trackini və sonra qaldığımız yerdən söhbətimizə davam edərik. Qaldığımız yerdən davam edirik və belə musiqili şəkildə interaktiv hissəyə keçid alırıq. Qızlar, deməli sizin posterlərinizin altında bizim sosial şəbəkələrdə xeyli suallar var. İndi ünvanlayacağam. Sizə Deline-dan başlayacağam. Okay. Niyə Deline? Soruşur Xanımzadə. Niyə Deline? Öz adımla əlaqəli gördüyüm üçün Deline. Başqa bir dəyişik bir ad qoymaq istəmədim də. Yəni mən öz adım elə bir addır ki, mən o adla İstədiyim işlər biraz tutuşmayacaq. Əsl adın sirdir. Deyim. Deyim də, Dilbər də əsl adım. Gözəl adın, niyə ne deyirsən? Hə, yəni ki, Dilbər və belə trap janrında işləmək falan. Biraz nəsə uyğunlaşdıra bilmədim. Deline nəsə qulağıma xoş daha səsləndi. Daha kırtoy səsləndi. Hə, daha xoş səsləndi deyə seçdim, qərar verdim ki, Deline olsun. Məncə səhnə adı olaraq. Yəni, fikirləşəm, uğurlu seçimdir. Məncə də. Belə qəribə bir Instagram adından altta oxuyarsınız, bunu oxumayacağım.
Özünə rəqib olaraq kimi görürsən? Rəqib olaraq... Belə rəqib kimi nə yalan deyim, heç kimi görmürəm. Yəni, o demək deyil, mən təkəbürlü danışıram. Ki bu səhvkidə var da başqa artist xanımlar, bəlkə də onu nəzərdə tutur ki, kimi rəqib görürsən? Belə deyim, yəni ki, mən əslində təvazükarlıqdan yanayam, amma bu sözüm o demək deyil ki, mən özümdən razılıq edirəm. Amma doğrudan gördüyüm elə bir ad və yaxud elə bir rəqib yoxdur. Yəni, ona görə yox ki, mən hamısından yaxşıyam. Ola bilsin, bəlkə də məndən yaxşı işləyənlər də var. Sadəcə belə bir rəqib yoxdur mənə görə. Yəni, mən elə düşünürəm. Sən sadəcə işimi görürsən. İşimi görürəm, rəqabət aparmaq istəmirəm. Yəni, mən əgər işimi yaxşı görsəm, işimi həqiqətən də zövqlü işləsəm, əlbəttə ki, gəlib elə bir yerə çata bilərəm ki, onlar özləri istəyəcək rəqabət aparmaq. Amma hal-hazırda mən rəqabət aparsalar belə rəqabət aparacaq kimi bir insan deyiləm, xoşlamıram yəni. Sağlam rəqabət apararam, sadəcə belə deyim də, bəzi məqamlar ola bilər ki, orada tərsliklər görürüm, daha çox oyunlar görürüm. Mən elə şeylərdə səbirli insan deyiləm. Ona görə də istəməzdim açıq elə bir çirkinliklər görmək istəməzdim. Ya əsasən sakit təbiətli insansan, amma özündən çıxardana kimisən. Hə, elədir. O sakit insanın o əsəbi mövzusu var ki, sakit insan özündən çıxandı, amma oturur belə sakit. Vaqif Quluzadə soruşur ki, növbəti klip nə vaxta gəlir? Planlayırıq may ayında gələcək. Yeni track var. Yeni track mayda gələcək. Bu ay planlayırdıq. Sadəcə fikirləşdim ki, buraxmamaqlısı biraz da dinlənilsin, biraz da qulaqlara çatsın. Ondan sonra mayda yeni bir track gəlir inşallah. Ona hazırlaşırıq, hal-hazırda aranjman gedir. Alim Paşalı soruşur ki, bundan sonraki ifaların bu səviyyədə olacağına inamı neçə faizdir? Çünki bu çox yüksək səviyyədə bir trackdir. Belə düşünürəm ki, neçə faizdir, biraz çox... Faiz ortalaması. Faiz ortalaması falan. Yox, faiz deyə bilmərəm, amma bu işdən daha yaxşısını görəcəyim, əminəm. Əminəm, əminəm. Gülnar F soruşur ki, ilk klipini çox bəyəndim. Düzdür, baxış sayı nə qədər az olsa da, həm klip, həm mahnı çox uğurludur, uğurlar. Sualım. Çox maraqlıdır klipə olan reaksiyalar sizə necə təsir bağışladı? Ümumiyyətlə, bu klipə siz necə reaksiya gözləyirdiniz? Təşəkkürlər və ürək. Belə deyim, dəstəkləyən insanlar, dəstəkləməyən insanlardan daha çoxdur. Və həqiqətən də bu mənə daha çox ürəkli oluram da. Yəni ki, görürəm, məni dəstəkləyirlər və həqiqətən də başa düşdüklərini və qiymətləndirdiklərini görəndə təbii ki, bu daha da çox mənim, necə deyim, həvəsləndirir. Yəni, belə bunu da gözləyirdim. Amma hər halda ki, belə cəsarətli bir işin xeytri də tapıldı, hə? Əlbəttə xeytrlər var. Amma onlara necə yanaşırsan? Onlar hamıya xeyt eləyirlər, yəni xeyt eləmədikləri adam yoxdur. Müəyyən bir kütlə var ki, oturur və gözləyir ki, nəsə təzə bir iş çıxsın və ona xeyt eləsinlər də. Elədir, həmişə hazırlar, startda gözləyirlər xeyt eləməyə, amma bir dənə adama xeyt eləməzlər, yəqin ki, Bəşir gəlir, yəni ona xeyt eləməzlər. Bəşir gəlmir, bura gəlmir. Gəlməsin də. Teymurov Channel soruşur ki, bizdəki rapperlərdən kimləri dinləyir? Köhnələrdən bugünə kimi saysaq, mən Elşad Xosəni dinləyirdim. Elşad Xosə... Xosə və Hüseyin Dəriyə qarşı durmasında sən Xosə idin, hə? Xosə də... Yox, mən qarşı durması... Mən bu sadəcə dinləyirdim. Mən demirdim, mən Xosəyə tərəfəmsə Dəriyanı dinləm. Dəriyanı da çox bəyənirdim bir rapper kimi. Elə bir məqam çünki var idi, dəyəndir. Rap bölünmüşdü ki, yerə. Yox, mən bölünmürdüm. Rap bölünə bilərdim, mən bölünmürdüm. Hamısını da qulaq asırdım, dinləyirdim. İndiki gənc rapperlərdən Pastor. Səbəblərə, haq təmbəllərə, çatdırım mana ton bəbələrə. Burada əndəli, əndəbli adamlar bizi gecə Bakını söküb düşəcək xəbərlərə. Əslixan, sonra Epi. Bizə pissiz deyil, təkisiz olun yaxşı. Ryder Wilson soruşur ki, ən böyük hədəfiniz nədir? Ən böyük hədəfim, belə deyim, işimdə peşəkar olmaq, işimi tam olaraq
mənimsəmək. Çünki belə deyim, hər bir sahə elədir ki, biz hər dəfə öyrənirik. Ömrümüzün axırına kimi biz öyrənirik. Ona görə deyə bilmərik ki, mən tam peşəkaram, tutaq ki, xalq artisti oldum, deyə bilməzsən ki, mən xalq artistiyəm artıq, mən tam olaraq peşəkar sayılıram. Xeyr, hər bir yaradıcılıq sahəsində hər zaman insan yenilənir və daha yaxşısını eləməyə can atır. Ona görə də yəni belə bir hədəfim hədəf olaraq təbii ki, daha zövqlü işlər görməyi hədəfləyirəm, qlobala çıxmağı belə hədəflərim var, amma ki işləyirəm və düşünürəm ki, nəticəsini də alacağam. Yəni heç bir zəhmət yerdə qalmır. Təbii ki, qalmır, əlbəttə. Sənin sualların bu qədər. Keçirik Bahar. Ayım Axund soruşur ki, səni ən çox ilhamlandıran insan obraz kimdir, sevgilər? Son dönəmlərdə çox ilhamlandığım sənətçi düşünürəm ki, Lucky Day adında bir R&B artistdir. Hansı ki, özü söz yazır, hansı ki, soundları çox fərqlidir R&B dünyasında, hal-hazır ki, modern R&B-dən söhbət gedir, yəni köhnəni nəzərdə tutmuram. Soundları müxtəlifdir, səsindən müxtəlif formada istifadə eləyir, söz yazarlığı eləyir. Və dinləyəndə düşünürəm ki, hə, ola bilsin ki, məni ilhamlandırır. Yəni, ilhamlandırır. Son dönəmlərdə xüsusilə MMDLR soruşur ki, elə mən də səni təqiq eləyib, Baharın gəlməsini çox istəyirdim, təşəkkürlər. Sual deyil. Sevgilər. Qəribə adı olan profil qeydə də yazıb ki, neçə ildir musiqi ilə məşğuldur? Musiqi ilə, yenə deyirəm, profesional şəkildə sesmikə qoşulandan sonra artıq məndə bu tracklər çıxdı, səs yazmalar oldu. Beatmakerlərlə hal-hazırda işləyirəm, qrupumuzdakı uşaqlarla hansı ki, yəni, çox gücdə hesab edirəm onları. Bugün yəni, onlarsız çətin olardı bu qədər şey eləmək. 2019-cu ildən sesmikə qoşulandan deyə bilərəm ki, hə, profesional şəkildə tracklər çıxarım, belə. Vaqif Quluzadə soruşur ki, hansı yerli ifaçılarla duet oxumaq istəyərdi? İstəyərdim, duet haqqında bilmirəm, düşünməmişəm, düşünmürəm. Çünki yəni, düşünmürəm deyəndə konkret belə bir beynimdə fantaziya yaratmamışam ki, bundan oxuyardım, bundan oxumazdım filan. Çünki özümə şey axtarım da, yəni özümə mövzu axtarıram, sözlər axtarıram, sound axtarıram. Ona görə bu mövzunu düşünməmişdim. Hər halda amma hansı yəqin ki, ifaçı var da ki, musiqisi... Dinlədiyim ifaçılar var. Misal üçün... Doğma gəlir sənə. Maraqlı gələn ifaçılar var, amma bilmirəm. Yəni, duet alınar. Misal olaraq kimdə? Misal üçün, bizdən dinlədiyim şehri var, ağlıma ilk gələn. Atlamaq olmur ki, geriyə dönür zaman. Aman aman, sağalmaq olmur ki, vurduğu o yaradan. Aman aman. Dinlədiyim Aysel var. Aysel. Geriyə dönürəm yenidən. Xəyalımda səni yaşadan biriyəm, biriyəm. Bir ifaçılar var. Başqa ağlam kimsə gəlmək açıq. Hə, yəni dinlədiyim ifaçılar bunlardır misal üçün. Brahma Baku Boys soruşur ki, New School-lardan ən çox kimləri dinləyirsiniz? Baku Boys-dan hörmətlə Qara Örək və Qara Bayraq. Söhbət mənim oxuduğum janra yaxın janralar. New School-lardan məncə bu rəpi nəzərdə tutacaq məncə Brahma. Rəpi nəzərdə tutursa ağlıma ilk gələn, məsələn, Eynula Gildi, Eynula Gildi. 140 vibes. Aha, dinləyirəm. Elə bizim uşaqlardan məsələn Əfsolca var. Ley sanki mən rayimlar altında heç etmə israr. Bu tənk dinliyə belə bir ruhən. Dincələn birə bir ahəng. Sözlərə naxamı lukən. Qudarı kimi deyib. Mən qrupa gəlməmişdən qabaq elə mən onları dinləyirdim və onun sayəsində də Ramiz məni görmüş oldu. Onları zümzümə eləməyimlə də əslində görmüş oldu. Ona görə Fərid də onun yəni, istedadına bələdən və çox bəyənirəm onu da. Belə, yəni, çox çeşitli deyil. Bəs daha belə biraz köhnələrdən? Ha, köhnələrdən... Bunu artıq mən soruşum. Köhnələrdən... Yəni, hip-hopu belə dəlicəsində dinləyən bir, yəni çox yaxşı bilən adam olmadığım üçün belə çox cəsarətlə deyə bilmirəm, amma hər halda məsələn duetləri filan... Yox, fikri bir deyirsən, rahatlıq. Hə, məsələn, duetlərdən filan mən də yəni Xosəni məsələn görmüşəm, yəni dinləmişəm, deyir. Allah ürəyimə yenə əmr edir, səhv edir, hələ ürəyim səbr edir. Kim onu
başa salacaq ki bar verən ağac başını aşağı salacaq. Amma bu qədər ağlıma gəlmir. Okey. Elgün Atakişi yazıb ki, zəhaf ilə oxuyan qızdır, səhv etmirəmsə, xayb güclü olub, reytiv edədi. Buna mən cavab verə bilərəm. Ver. Yəni, burada yeraltı elə bir yer deyil də ki, hansısa bir maddiyyatdan, sponsordan asılı olsun və mütləq xayb olan adamları çağırsın. Yeraltı elə bir space-dir ki, burada bütün istedadlı insanlar var, hamıya burada yer var. Ya bunu hansı başqa proyektlərlə, hansı energetik sponsorluq edən proyektlərlə bir eləmək lazım deyim, çox xahiş edirəm. Axırıncı sual Elçin İsmayov soruşur ki, 7 vur 8 neçə eləyir? 10 vur. Oyun ifası mükəmməldir, uğurlar. Zarafat eləmək istəyirəm. Okey də. Ev yoxdur. Və burada gülmə İsmailikləri var. İTV error, please belə suallar yazma. Məncə Fidan bunu seçməlidir. Fidan bunu seçdi, rahat ol. Aha, sənin də suallarım bitdi. Gəlin biraz musiqiyə yer verək, The Line oxusun. Okey. Yaxın soruşum, gələcəyə planlarda nə var? Gələcəyə planlarda çox şeylər var əslində. Hansısa bir hissəsini bizlə paylaşın. Hansısa bir hissəsini sizlə paylaşın. Heç olmasa, eksklüziv olaraq. Bilirəm ki, bunu eləyə bilərsiniz. Gələcəyə planlarımda təbii ki, musiqiçi kimi bir brend olmaq. Yəni ki, belə deyim, hətta yəni ki, başqa ölkələrdə də layihələr eləmək, yəni nəinki Azərbaycanda, qlobala çıxmaq, hə. Yəni ki, məsələn, Almaniyada var, Türkiyədə var hansı ki, əlaqələr, yəni ki, hal-hazırda düşünülür. Sadəcə indidən fitlə, yəni elə bir insanlar var ki, onlarla fit eləsəm rahat bir 20 milyon, 50 milyon baxış var da yəni ki. Amma ki düşünürəm hələ mən özümə görə tanınım. Yəni ki
hansı bir artistle fit elədiyimə görə tanımlayım, yəni özüm üçün tanınım. Sonra planlarımda var, hansı ki əlaqələrim var, onlardan istifadə edib qlobala çıxmaq. Belə, başqa da çox planlarım var. Musiqi ilə əlaqəli olmasa da tamam başqa planlarım da var. Bəs baharın planlarında nə var gələcəyə? Əslində böyük bir plan icraatını yeni bitirmiş idi. Yəni plan yükündən yeni qurtulmuşdu. İpidən yəni ipi böyük bir plan idi və o bıraxdıq onu, getdi və adamın içində bir də boşluq çəkir elə bir. Hə, indi otur, yəni otursan və gözləyirsən, yəni bıraxırsan, təqdim edirsən. Qalan planlarda yavaş-yavaş gəlir. Ümumi konsept olaraq təbii ki yeni tracklər olacaq, kliplər olacaq, sound öz yerində. Yerindən oynaya bilər biraz. Yəni baharın dayanmaq fikri yoxdur. Yox hələ. Yox. Əla. Bəs sənətinizdə ən çox eləmək istədiyiniz şey nədir? Misal da ola bilər ki, kiminsə arzusu Crystal Hall-da çıxış eləməyinə, Eurovision-a getməyinə, nə bilim, Global-a çıxmaq. Problem gedərəm. Gedərəm. Sizin şəxsi arzu istəyib olur adam içində sənətinizlə bağlı? İstədiyim nəticəni özümdən almaq istəyirəm. Mən həmişə özümdən narazı qalan insanam. Necə? Yəni, özümdən narazı deyiləm. Amma gördüyüm işləri görən prosesdə elə olur ki, narazı qalıram hər zaman ki, yəni bundan da yaxşısını, bundan da yaxşısını, bundan da yaxşısını. Belə bir xarakterim var. Düşünürəm, bu yaxşı bir şeydir. Yaxşı şeydir. Hə, amma aşırısı yox, bunun aşırısı yox. Perfeksionist deyiləm o dərəcədə. Amma təbii ki, özlərimdə işləyirəm. Bəs səni? Mən tərəfdarıyım ki, o arzu dediyim şey biraz arzu olaraq qalsın. Yəni, həyata... Niyə, paylaşdan bilmiyəm onu. Çox, olur əbəzən nəsə alınmır, ya nəsə olmur falan. İstəyirəm ki, mən onu eləyim və sonra göstərim ki, bunu bəli, istəyirdim və elədim. Düzdür, yavaş-yavaş o proseslər baş verir, amma yenə də zaman göstərsin istəyirəm. Mən sadəcə də onu deyə bilərəm ki, hə, tracklər olacaq, kliplər olacaq, hər şey maraqlı olacaq yəni. Son olaraq izləyicilərimizə burdan nə demək istəyərdiniz? TV izləyicilərinə, sizin izləyicilərimizə fərq eləmir. Sağ olsunlar, izlədilər. Salam. Salam. Sən nə demək istəyirdin? Mən demək istəyirəm ki, ümid edirəm ki, öz ifalarımda, öz mən dinləyəndə onlara müsbət nəsə ötürə bilirəm. Ümumiyyətlə nəsə ötürə bilirəm, bu belə böyük bir şeydir. Və sevgilə qalsınlar, bunu deyə bilərəm. Hər ikinizə təşəkkür edirəm, ümid edirəm ki, bu verilişdən sonra izləyicilərimizin arasına yeraltı tamaşaçılar da əlavə olunar. Yeraltıdaydınız, gecəmiz xeyirə qalsın millət!